Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maqsud Mahmudov, həmişəki kimi bu günləri çox vacib məsələlərdən birinə toxunmaq istəyirəm. Mən toxunduğum məsələ, mən əminəm ki, bu haqda Azərbaycanda elə bir ailə yoxdur ki, bu haqda fikirləşməsin, bu haqda düşünməsin. Azərbaycanın Səhiyyə Naziri, alqaş şərəfsiz, mənlisiz Oktay Şirəliyev. Hamımız bilirik ki, bu günləri Azərbaycan çox ağır günlərdən birini yaşayır. Çünki müharibə dövrü əlbəttə ki, ağır günlərdən biridir. İnşallah çox tezliklə bizim şanlı ordumuz Qarabağı bütün erməni beqeyrətlərindən, erməni obraşlarından, erməni dığalarından rədd edib çıxaracaq. Amma hamı bilirlər ki, bu döyüş elə bir döyüş ki, şəhidimiz də ola bilər, yaralılarımız da ola bilər, hər bir şey ola bilər. Oktay Şirəliyev, Azərbaycanın elə bir bölgəsi, elə bir xəstəxanası yoxdur ki, ora Qarabağ döyüşlərində bizim qardaşlarımız, bizim ballarımız yaralanıb oralara gətirilməsin. Sən hardasan? Niyə sən bugünkü gün həmin xəstəxanlara baş çəkmirsən? Biri çıxsın, çünki Maqsud Mahmudov yalan deyirsən. Oktay Şirəliyev dönənləri efirdə gördük, çıxdı Qarabağda yalanlanan balalarımızın yanından onlara baş çəkirdi. Canlı görüntü göstərdi. Belə bir şey yoxdur. Ay, bir qeyrət. Oca artıq keçən ilin mart ayından 2-3 aydan sonra bir olacaq ki, əvvəl koronavirus dövrüydü, bu COVID xəstəliyi idi. Sən bir dəfə də olsun ortaya çıxmadan, harada ölmüşsən? Yəni, nöcəlisən, bu qədər içmirsən, zapoy gedirsən, ayılmırsan, heç anda şərəfsiz. İndi içkini yerə qoy da, bu ağır döyüşlərimiz gedir, yaralanlarımız var. Gəl baş çəkdiyinə, sən o bizim balların, o bizim yaralananların, qospitallarda mı, xəstəxanlarda mı olan, döyüş bölgəsində yerləşən xəstəxanlarda olan balalarımızın, yaralarımızın yanında olmalısan, onların nəyi çatışmırsa, sən həmin dəqiqə onları ora çatdırmalısan. Əlbəttə, sən bugünkü gün başın qatışıb vurmağa. Sən bu var ya, bu biligari açıqa, alqaşların belə bir xəstəliyi var ya, sən ondan da pissən. Sən bizim səhiyyəni bərbat günə qoydun, sən bizim səhiyyəni dağıtdın. İndiyənə kimi hələn bizim səhiyyə belə bərbat gündə olmuyor. Nə olsun gözəl tikib dövlətimiz, nə olsun hər bir şey var, nə olsun? Sən haradasan Səhiyyə Naziri? Bugünkü gün bu döyüş bölgəsindən gələn yaralarımıza, balalarımıza, qardaşlarımıza baş çəkmirsənsə, ay bir qeyrət, ay oğraş, sən nəyə, hansı poxa dərmansan, hansı poxa bir çarəsə, əlbəttə olmasın. Çünki qızın erməniyə ərə gedib xristiyanlığı qəbul eləsə, çünki sənin qızın Putinə, Rusa qulluq eləyir, bugünkü gün döyüşdə biz bu təkcə oğraş ermənilərlə vuruşmuruq, biz bu ruslarla vuruşuruq. Əlbəttə sənin qızın oradadır, sən bu günləri bəzi məmurlar kimi, mən həmiş adlarını çəkdiyim Oğraş Ramiz Mehdiyevlər, Şeytan Şükürlər, Eldar Mahmudovlar, kimləri mi deyim, siz bir dənə də ölsəyiz, siz bəlkə bir bu ağdan kimi dolmuşsuz Respublikaya, şərəfsiz, bu günləri gəl bizim balnitsalarda ol gələn, sən bu gün gəl bizim xəstələrin yanında ol gələn, haramın olsun, neçə ildə səhiyyən alsan, yığıb, yığmısan altıva, dağıdmısan səhiyyəni, dağıdmısan, heç olmasa indi içki, ayıl içkidən gəl bizim balalarımıza, yaralarımıza baş çəkdiyinə. Ay bir qeyrət, ay oğraş, ay binamız, bəlkə mən yalan danışıram. Din Maqsud yalan danışır. Qoy bu izləyicilərin biri desin ki, biz görürük Səhiyyə Naziri həftədə bir dəfə xəstələrin yanındadır, hərbi qospitallardadır, döyüş bölgələrində yerləşən qospitallarda, xəstəxanalardadır. Biri əgər onu mənə göstərsə, mən çıxıb üzr istəyərəm bütün bu izləyicilərdən, həmin o şərəfsiz alqaş Oktay Şirəliyevdən. Heç olmasa sən ay oğraş Hikmət Hacıyevdən təzə gəlib, heç bir ildir, iki ildir ondan ibrət götürdü, gecəsi gündüzü yoxdur. Xalqa bu qısa müddətdə o xalqı marifləndirir, xalqı bütün cəhbə bölgəsində olan hadisələri deyir, xalqın sevgisini qazanır. Ay oğraş, sən altıva o qədər pullar yığmısan ki, pullara bəsindir də, gözün doymadı, heç olmasa indi ol ginəndə bizim bu əskərlərimizin yanında, bizim o əskərlərimizin başının üstündə ki, qoy həkimlər də, qoy bugünkü gün orada çalışan medpersonal da görsün ki, onların alqaş Səhiyyə Naziri içkinin başını bıraxdı, gəldi saldıqlarımızın, əskərlərimizin müalicəsi ilə maraqlanır. Sən maraqlanmarsan,
Sənin bu günləri ağlın elə şeyləri gəlməz. Heç olmasa kişiliyin olsun, heç olmasa mənliyin olsun. Bu müharibə getdiyi dövrdə, müharibə getdiyi vaxtda heç olmasa indi alqaşdığı qoy qırağa. Gəl sən də xalqa qatış. Xalqın balaları bizim Qarabağ uğrunda vuruşur. Çünki o orada vuruşan, orada yaralanan biz balaların sayəsində bu gün hamımız gəlirik. Sən oğraş, səni kimi oğraş nazirlər, oğraş deputatlar bir ikisini çıxmaqla, səni kimi oğraş, necə deyim, bu hakimiyyətin nümayəndələri. Bıraxın bunu da, bıraxın bu oğraşlığın başını, bıraxın bu beqeyrətliyin başını. Xalqın yanında olun, bizim cəhbə bölgəsində vuruşan balalarımızın, qardaşlarımızın yanında olun ki, onlarda da qoy görsünlər ki, doğrudan da hamı ordumuzun ətrafında birləşir. Hamı ordumuza dəstəkdir, hamı ordumuza ruh düşkünlüyü verir. Hara ölüb gedimsən, ay Oqtay, kişiliyin olsun, mənliyin olsun. Sən əgər bugünkü gün bizim xalqımızın yanında, bizim yaraların o qospitallarda döyülsənsə, tüpürüm səni kimi səhiyyə nazirinə. Yiyib satdın, dağıtdın. Elə bir balinitsalar yoxdur ki, həyətində jloy massivlər tikilsin. Balinitsanın həyətlərindən kəsilib satılsın. Haram xoşun. Bugünkü gün cəbhədə yaralanandan balalarımızın, qardaşlarımızın yanında ol. Ay oğraş, ay bir qeyrət, ay şərəfsiz, ay mənlisiz. Mən səhv deyirəmsə, yalan deyirəmsə, bu söhüşdə qoy hamısı mənə gəlsin. Alkaş köpəy oğlu. Bırak arağın başını. Bu günləri bizim bütün qospitallarda, balinisalarda sana olmalısan. Yenə ağzımdan artıq bir əski söz çıxdısa, əzizlər, mən bir daha sizdən üzr istəyirəm. Mənim danışdıqlarım heç biri yalandır. Mənim danışdıqlarım hamısı həqiqətdir. Sağ olun əzizlər.